Gəncədə qadının əri tərəfindən qətlə yetirilməsi ilə bağlı cinayət işi başlanıb. APA-nın məlumatına görə, dünən gecə saatlarında Salyan rayon sakini 1986-cı il təvəllüdlü Zaur Orucov arvadı Nuranə Orucovanı qətlə yetirib. Qətlə qadının boşanmaq istəməsi səbəb olub. Kişi qadın yuxuda olarkən yataq otağının pəncərəsindən daxil olaraq ona üstündə gətirdiyi bıçaqla 8 zərbə vurub. Qadın Gəncə şəhər beynəlxalq xəstəxanasına çatdırılsa da, onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı Gəncə şəhər prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb.